birinə baxırsınız. Bugünkü qonağım öz həyatını illərdən bəri sənətinə həsr edən və öz ifası ilə yetərincə tamaşaçı kütləsi qazanmağı bacaran əməkdar artist Cavanşir Məmmədovdur. Salam. Hoş geldiniz size. Sağ olun. Azərbaycan Respublikasının əməkdar artisti, hər zaman karizmalı, şık Cavanşir Məmmədov. Hoş geldiniz. Onun sirrindəsiz və bugün bütün sirlər bu studiyada açılacaq. Cavanşir müəllim, verilişə gəlmədən bütün öncə hər halda... Bütün sirlər açıla bilməz, müəyyən bir hissəsi açıla bilər. Nə qədər bacaracaq, onu edəcək. Birisi Cavanşir nəyə görə deyirəm? Qadınlarda uluğum yoxdur. Amma kişilərdə var. Allah Tala elə yaradıb. Ona görə qadınlar qeybəti çox sevir. Çox qeybət eləyirlər, çox danışırlar. Çox bir söz olanda uluğum yoxdur deyə o dəqiqə yəni gəlir söz söhbət dilə gəlir. Amma kişilərdə uluğum var. Kişilərdə o uluğumun öhdəsindən gələ bilən adam xoşbəxt adamlar siyasında sayıram mən elə adamları. Vaxt itirmədən istərdim verilişimizin şərtləri ilə sizi tanış edim. İllərdən bəri sənətdəsiz və yetərincə həyatınız və sənətiniz insanlar üçün çox maraqlıdır və çox əzablı, keşməkeşli olub. Baxmayaraq ki, xoş gözəl günləriniz olub. Və sizin həyatınıza əsaslanaraq biz sizin üçün 8 mövzu hazırlamışıq. Onların içindən 5 mövzu seçəcəksiniz və sözsüz ki, hər 5 mövzu 5 sualdır. Doğru cavab isə sizə gözəl məbləğlər qazandıracaq. Hazırsınızsa monitora baxaq. Avtomobil qəzası. Könlümün sultanı. Ölüm hadisəsi. Aldanmış adam. Etibarsız dost. Həbs həyatı. Düşmənimin dostu. Qan ləkəsi. Əməkdar artist Cavanşir Məmmədov toyda kimi döyüb? Deyən kimi vurdum bunu. Vuran kimi bunun qan apardı. Birazdan. Əziz tamaşaçılar, onun sirrində bugün illərini sənətə həsr edən əməkdar artist Cavanşir Məmmədovdur. Həm də öz fərqli avtomobil kolleksiyası ilə, saatları ilə seçilən insan. Düyməni basaq. Hazırsınız? Ya görək, Allah. Şansımıza ilk hansı mövzu çıxacaq? İlk mövzumuz qan ləkəsi. Ay, 500 manat qazandıracaq sizə doğru cavab. Yaman düşündünüz Cavanşir müəllim. O zaman vaxt itirmədən sualı təqdim etmək istərdim. Buyurun. Beləliklə, diqqət, sual. Bizdə olan məlumata görə toyların birində məclis iştirakçılarından birini yaralamısınız. Bunu təsdiq edirsiniz Cavanşir müəllim. Axı bunun sizə nə dəxli var? Siz bugün onun sirri verişinə gəlmişsiniz və bu kürsüdə əyləşəndə artıq bilirdiniz ki, bugün burada hər şey ola bilər. Əgər mən düzgün cavab verməsəm və yaxud da düz cavab versəm və yaxud da yenə də düz cavab verməsəm, sizi aldatmış olsam, əlinizdə sübut varmı ki, siz var. Mən var. Var. Düzgün cavab verməsəz, həm pul qazanmayacaqsınız, həm də ki, bizim əlimizdə yetərincə sübutumuz var. Bəli, qan ləkəsi olub. Necə olub, nə vaxt olub? Müstəntiq kimi mən dindirirsiniz. Bəli, yoxsa mən... Düşünün ki, bugün sizin qarşınızda müstəntiq əyləşir. Cinayət məcəlləsi axırda yəqin ki, deyəcəksiniz də, nəyə məhkum olmam hamısını hələ. Bağışlamaq var. Baxaraq. Hə? Baxarıq. Taqsir məndə olmasa bağışlamaq olur. Bu günahla sizi bağışlayaram. Ay, sağ olun. Hə, onda olar. Bir də ki, müttəhimlər kürsüsündə əyləşən
cinayetkar her şeyi düz danışıp her şeyi boynuna alanda onun üstünden müəyyən bir maddə götürülür. Bəli. O da var. Yəni bunu da mən bilirəm. Bəli. Bir 6-7 il əvvəl Mikroyanda bir toy var idi, Şaldıq Sarayında, adını deməyəcəm. Həmin toy yaxşı bir məclis idi. O toy mənim yadımda qalıb. Yaxşı idi nəyinə görə? Puluna görə yaxşı? Yox, puluna görə yox. Məclisin özün abu havası yaxşı idi. Çünki musiqiçilərə diqqət, hamı diqqətlə dinləyirdi, qulaq asırdı, rəqs eləyirdilər. Yəni, çox maraqlı toydu, Bakı toyu idi. Toyun gedişatı çox gözəl idi. Normal vəziyyətdə, normaldan da yaxşı mənada üstün gözəl bir toy gedirdi. Siz bilirsiniz ki, yəni, bilməm indi, mən bunu deyərəm, biraz mənası yaxşı mənada çıxsın. Bakı toylarında o şuluq zat salmaq yoxdur. Yəni, hər şeyi toy sahibi özü diqqət eləyir. Bir nəfər saat 10-un yarısı olardı. Gəldi bizə, yaxınlaşdı, hopstop sifariş verdi. Hopstop da Bakı toylarında dəbdə olan rəqsdir. Musiqiçi yoldaşlarıma dedim ki, ansambla dedim ki, ifa eləyin. Onlar da hopstopu çaldılar, oynayanda oynayır. Bu oynamaq olar 5 dəqiqə, 10 dəqiqə, 15 dəqiqə. Dayanmır. Dayanmır. Dayanmır Lətafət xanım. Biz siz nətəri, cəmaat da görürəm ki, baxırlar buna. Bu, biz siz köynəyə zadı çıxıbdı. Belə maykasız adı görünür, eləyir belə. Toyun elə yerləri var ki, oynayan oynayır, sən özün də ləzzət alırsan, lap da qızışırsan, oxuyursan, ansambl ifa eləyir belə. Amma oynayanda var ki, istəyir ki, toya dilxorçuluq salsın. Sən nətə rəqsi ilə, sonra sifətinin o cizgiləri ilə, əl-əyağını belə cürbəcür hərəkətlərlə belə. Oynadı, düz 27 dəqiqə oynadı. Düz 27. Mən nəyə görə deyirəm? Sonra bunu videoda baxmışam mən, dəqiqəni ölçmüşəm. Çünki mənə lazım idi o. 27 dəqiqə oynadı bu adam. Bilsiniz, bir tərəfdə mən deyim, indi bu yıxılar burada, ürəyi deyanlar insandır da, özə uşaq deyil, haradasa bir 40 yaşında, bir 38-40 yaşında adamdır. Amma mən onu analiz eləyirəm, bu oyunu. Mən görürəm ki, bu ümumi Katyolda bişən adam deyil də, gəlib düşüb bura, heç bəlkə də bu çağırılmayıbdır, gəlib özü. Amma sonradan bildik ki, yəni toy sahibi dəvətnamə paylayanda o onun işçisi olub, o gözətçi olub, axranik deyirlər də, idarədə. Çoxlu alkoqol qəbul eləyib, içki qəbul eləyib, halı dəyişib, özü tək gəlib, ailəsi ilə yox. Bu gəldi, oturdu, bizi ilə üzbəyüz, musiqisilərin stoluna üzbəyüz, qarşıda stol var, orada qonaq oturmayıb, heç bəzənməyib də ora, yey biçmək də qoyun, boş stoldur, 12 nəfərlik stoldur. Gəldi, oturdu, orada mən gördüm ki, bunun vəziyyəti pisdir. Gəldim, oturdum yanında, xidmətçiyə dedim ki, bir dənə mineralini gətir, biri qazlı olsun, biri qazsız. Açdı, o süzdü onun üçün, birində mənim üçün süzdü. Dedim ki, bir belə oynamaq lazım deyil axı, birdən pis təsir eləyər sənə, görəm vəziyyətin yaxşı deyil, halsızsan. Bunu səbirlə deyirsiniz. Səbirlə deyirəm ki, deyirəm yəni, bu oturub bizi ilə üzbəz, mən hiss eləmişəm ki, bu bir də oynayacaq. Yəni, biraz nəfəs alır da. Dedi ki, yox hala, yaxşıyam. Mən deyib, oynayan adamım, belə elə. Bir söz demədim, mənə deyir ki, qədəş, deyin ağalara bir dənə hopstopu davam eləsin. Dedim, bir az keçsin, yarım saatda yaxın, yarım saatda oynayırsan, dedim, qoy, bir az keçsin, sonra bir də oynayarsan. Dedi, yox, ələyində oynayacaq. Dedim, mən sənə görə deyirəm.
Musiqi de kesilib. Yani bu o kadar oynadı ki, daha cemaat dəng oldu. Bu bir de durdu ayağa. Musiqisiz geldi, yanında musiqantların karşısına. Dedi ki, obstopu devam edin. Onlar da mənə baxdı, mən deyim ki, devam edin. Devam elədilər. Mən də oturmuşam yerimdə. Durmur. Bu durdu, biraz da oynadı. Bir 10-15 dəqiqə oynadı. Toy sahibi yaxınlaşdı. Məni axtarırdı. Mən durdum, dedim ki, mən buradayım. Oturmuşam belə. Dedi, Cavanşir mənim, qonaqlarımız var, gedəcəklər. Ailə ilə gəliblər. Onların sifarişləri var. Onlar söz demək istəyirlər. Onlar şərait yaratmaq lazımdır. Dedim, boy görək. İmkan verirse. Toy sahibinin de başı kaçırdı qonaqlara, bilmir ki, bu bir yarım saat oynayıbdır yoksa. Neyse, geldim, dedim ki, sifarişdə vardı, biraz kardeş oğlu, yığacağım elə də, nə olar. Mənə qayıt ki, narahat olma. Getdim, mən yandı, oturdum oyuna oturduğum yerdə, bu geldi, oturdu orada. Geldi, oturdu, musiqi diyandı, mənə qayıt ki, sən mənə nə deyirdin? Dedim ki, deyirəm ki, yəni qonaqlar var, toy sahibi yaxınlaşıb mənə. Dedi ki, bəs onların sifarişləri var, sağlıq deyən var, mənim iş yoldaşlarımla belə. Qeyddi ki, söhüş söydü. Dedi, burada məndən başqa kişi yoxdur. Dedim, sənə qurban kəsin, biz sənin gözlə kişi kimi dəymirik bəyə. Qeyddi ki, səninlə barədə söhbət eləyərik, mən nə deyirəm o olmalıdır. Toy sahibinizi təhqir elədi hamısını. Təhqir eləyəndə ona dedim ki, dedim bir oturmuşuq burada, heç kimdə bu söhbəti eşitmir. Gəl qanqaraçılı salma, qan salma xalqın toyuna. Gəl, sonra demirsən söhbət eləyərik. İndi nə söhbətin var? Sonra, yox, sonra söhbət eləyərik dedim. Toy qutaraq sonra. Sən dedim, deyirsən belə axı, bu toy niyə belə günə salın? Mənə qayıt ki, vabşə elə indi söhbət eləyə bilərəm sənə. Deyən kimi vurdum bunu, mikrofonu, özündən bir ixtiyar. Hara vurdunuz? Başına. Mikrofon yanımda gəzdirdim mən həmişə. Çünki lazım olur, oxuyuram, kiməsə söz vermək lazım olur. Vuran kimi bunun qan apardı. Bir siz özündən bir ixtiyar, adam var ki, hazırlaşır bu işə. Bu elə bir söhüş söydü ki, hamını. Hamını söhüş. Mən də daxil olmağına. Da o qabağında o mümkünsüz bir iş idi. Ha, bunu vurdum, heç kim də bilmədi. Çünki üzümüz bizim musiqiçilərə tərəfdir. Arxamız cəmaata tərəfdir. Birinci stoldu, boş stol. Toy sahibi yaxınlaşanda ki, o qonaqları vardı. Gördü bunun vəziyyəti, qan, zat, sifət, zat, qan. Dedi, nə oldu buna? Dedim, mən vurmuşam. Niyə? Dedim ki, niyəsini sonra deyərəm, aparım bunu. Ki, apardılar bunu aşağı Umubaliklə yusunlar ərzinə. Bəy yaxınlaşdı mənə, öcə bildi hamı. Bəy yaxınlaşdı, dedi, nətər oldu, dedim, belə-belə. Bəy də düşdü bunu, burnu orada da döyüblər, yola salıblar. Üstündən Allah rəhmət etsin, üstündən 6 ay keçdi. Məclislərin birində, toyların birində, o toyda iştirak edən yoldaşlardan biri gəldi. Mənə dedi ki, dedi, o oğlan var idi. O dedi, maşınla içkili oldu, piyano oldu, burada ağaca öldü. Allah rəhmət etsin. Yəni, o qan ləkəsi o ola bilər, başqa qan ləkəsi. Qan ləkələri olub, amma bu toyda olan məsələ budur. Sonra necə həll elədiniz bu məsələni? Sonra heç necə. Toy sahibi özü həll eləmişdi onu. Gəldi, mənə də dedi ki, dedi, yaxşı eləyib vurmuşsan. Xəstəxanaya yaparmışlar? Yox, xəstəxanaya aparmadılar. Onu orada o dəsmallar var, o vafli dəsmal deyirlər, belə o povrların yanında, aşbazların yanında olan. Təmiz bir dəsmalla başınız adını bağladılar. Mən çıxanda bu vaxtı mənə yaxınlaşdım, dedim ki, çox ağırsan, mənə qayıt ki, yox, ayılmışdı. O içkili idi də, içkinin təsirinə ayılmışdı və oradan da sonra 6 aydan sonra eşitdim ki, bəs elə dedilər, belə-belə. Dünyasını yəni, yaşıb. Mən düzün danışdım. Cavabınızı qəbul edirəm, Cavanşir müəllim. Sağ ol. Cavab monitorda. Hə,
Ha geldi ha biz Firuze Balova ben Cavanşir toydaydı biz düz olup böyle şey. Cavanşir'den çok olmuş şey toylar. Hadiseler çok olup toyda oynadı. Özü havanın değişiliği yine de geldi bu falan havanı çalmış alacağım. Gene değişir başka tanrılıktan çalırlar uşaqlar. Sesi az verir, sesi çok aldı. Biz de bunu yolu veririk yani ki orada o bir silah hiss eləməsin ne vardı. Ama bu gördüm yoxu bu budur. Cavanşir gördü ki yoxu bu ilişir. Başından böyük danışdım, adam axtardı, qan çıxartsın, bilmiyorum. Qaşınmayan yerdən qan çıxarmaq istəyir. Cavanşir mikrofonu belə çıxartdı, belə bir an qoydu mikrofonla. Adam həddi var da, həddi başmır da. Cavanşir onu göstərdi yolu. Cavanşir müəllim, monitorda da gördük ki, Əli Mirəliyev də belə bir hadisənin baş verdiyini təsdiqlədi və bu məqamda, bu mərhələdə siz bizdən 500 manat qazandınız. Elə o 500-ü verəcəm Əli Mirəliyevə, əgər düz danışıbdır, belə bir şey deyim sizə ki, Əli Mirəliyevin orada olması nətər olub. Əli ilə telefonla danışırıq hərdən. O köhnə mahnılardan sonra nətər ifa olunubdur, necə, kim onu düz oxudu, kim səhv oxudu. Ondan bir gün qabaq dedi ki, darıxıram, xəstələnmişdi o ərəfələrdə. Dedi, darıxıram, ürəyim toy istəyir. Dedim, sabahları toyum var mənim. Dur, gəl. Gəl, hə. Haradadır, dedim, filan yerdə. Hə. Dedi ki, bəs, yaxşı, gələrəm. Dedim, elə gəl gələn ki, saat 7-nin yarısı, belə o vaxtlar gəl gələn ki, orada maraqlı proqramlar bəyyənin içəri girəndə başlayır. Hmm. Cavanşir müəllim, o vaxt elə Əli Mirəliyev həmin otoya gəlməsəydi, bugün onun sirrində şahid qismində çıxış etməzdi və sizə 500 manat yazdım, qazandırmazdı. Bəxtindən oldu, o da... Mən istəməzdim ki, heç Əli orada olanda elə bir hadisə olsun. Əlinin xətrini çox istəyirəm mən. Amma deyir, yazıya poz yoxdur. Yoxdur. Bəli. Onun biznes adı ilə 50 min dollar pulunu kim mənimsəyib? İşim də alınmadı, pulum da batdı. Birazdan. Cavanşir müəllim, söhbətimiz çoxdur. Vaxt itirməyə ikinci mövzumuzu seçək. Xahiş edirəm, düyməni basın. Mövzumuz aldadılmış adam. 500 manat. Çox maraqlıdır görəsən o aldadılan adam sizsiz, yoxsa kimdirsə, siz kimisə aldatmısınız. Ona görə təklif edirəm, vaxt itirməyək və sualımız gəlsin. Vaxt itirək. Cavabda çox vaxt itirərik. İtirək. Amma öncə sual gəlsin. Beləliklə, diqqət, sual. Aldığımız məlumata görə bir biznes qurmaq istəmişsiniz, amma 50 min dollar pulunuzu mənimsəyiblər. Bu doğrudurmu? Mən sizin verdiyiniz suala tam səmimi cavab verirəm. Onu da gözləyirəm. Bəli, olub. Ancaq necə olub, nə şəkildə olub, indi icazə versəz, mən onu izah edeyim. Məni demək bir dostum, biznes adamı idi. Dostla deyəndə belə yaxın dost deyil. Mənə bir gün yaxınlaşdı, qayıtdı ki, gəl bir dənə, 4-5 dənə belə maşın təmiri sexi açıq da, İnqilab küçəsində. Bəli. Dedim ki, nə deyirəm, nə qədər pul tutar? Dedi, bir 50 min sən qoy, 50 min dənə. Bir 5-6 dənə sexi açıq. Orada maşın təmiri şeydə, sexi. Hə, qazancı da yaxşı olacaq. Dedim, yaxşı. Pul da qazanıram da. Bəli, pulu verdim. Açdı bu. Sexləri açdı. Başladı sexlər işləməyə. Ora, demək, ustalar da götürüldü, elədi. Bir ay, iki ay, üç ay. 4 ay, 5 ay, 1 ilə yaxın. Pul gəlmir? Yox, gəlir. Gəlir pul. İndi bu 50 minin hamısını birdən qazanamazsan ki, ayda bir 1000 manat saat belə də, belə 500 manat o vaxtın pulu ilə. Belə gətirib bölür. Hə, elə oldu ki, mən getdim Moskvada Vedenka'da nəsə bir belə yığıncaq var idi. Orada da Vaqif Mirzəyev də klarnet çalan bir yerdə idik. İlhama xanım da o vaxtı orada belə getdik bir həftəlik, daha doğrusu bir 10 günlük. Azərbaycan
günleri keçirir, dediğin kadar. Mətbəximizdən tutmuş, musiqimizdən tutmuş hamısı. Getdik ora, getdik gəldik, gəldim elə təyərdən düşdüm gecə, səhər gəldim ora işə, gördüm ki, ustalar həmin ustalardır. Biri mənə yaxınlaşdı, deyir ki, bəs, da, o vaxtı mənim yaşım cavandım, deyir, Cavanşir, buranı satdılar da xəbərin oldu. Necə onu satdılar? Dedim ki, nətər satdılar? Ki, mən, bəs, dedi, yox, o, orada, dedi, bir yoldaş oturubdu, ona verdim. Verib onu. Yaxınlaşdım ona, dedi ki, bəli, Cavanşir, mən Flankəsdən pulumu verib aldım buranı. Necə? Ha, orada indi sənədləşmə də var idi da. Sənədləşmənin zadı hamısını həll eləyib. Sizsiz? Mənsiz, hə. Mən siz də 10 gün Moskvada qaldım. Oturdum maşına, getdim bunlara. Gördüm ki, qafları bağlıdır. Bunun qohumu var idi. Ondan soruşdum, dedim ki, bəs haradadır? Bu dedi ki, o ailəsini də götürüb gedib İrana. İrana? İrana, hə. O vaxtı İrana gedib gəlmək çətin idi. Gedib İrana, o neynəsin, dedi də mənə haradadır. Bəli, bu qaldı bir ay, iki ay, üç ay. Gündə, iki gündən bir geyirəm bulağın qapısını. Görürəm ki, elə həmin qapıdır. Bağlıdır. Gəlmir. Gəlmir, yox. Sən demə, bu yoldaşını aparıb qoyub bağa, Mərdəkana. Özü gedib. Uşaqlar, bir dənə də uşağı var. Özü gedib. Belə bu bir ay, iki ay. Bu adamı tapmadıq. Üç ay tapmadım. Nəysə, tapmadım onu. Yaxın dostum var, biznesi bilən adamdır. Bununla dedim buna dərdimi. Dedim ki, belə-belə başıma bir iş gəlib. Ha, getdik onunla da getdik olan evinə, yaşadığı yerə. Yoxdur, bu adam yoxdur. Sonra günlərin bir günü mənə xəbər çatdı ki, bu gəlib. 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 Həmin bu dostumla gəldik, bunu tapdıq. Evində deyildi, başqa bir yerdə idi. Tapdıq, bunu başa saldı o da, mən də ki, bəs belə şey eləmişsən sən belə. Dedi də, olubdu. Mən dedi, İranda iş qurmaq istəyirdim. Getdim, sən burada yoxdun deyə bilmədim, tapmadım səni. O vaxt mobilizat yox, bir şey yox. Hə, belə. İşim də alınmadı, pulum da batdı. Dedim, indi o dostum da deməniz, yaş sənin pulun batıb, indi bizim də pulumuz... Bəli, batmamalıdır ki. Hə, pulu ver. Amma dedi ki, mənə vaxt verin. Vaxt verin, yenə vaxt verdik buna. Bu səfər də getdi Türkiyə. Oh. Hə. Türkiyə, xəbər çıxdı ki, bu Türkiyə gedibdi. Bir 6-7 ayda orada gözləməli olduq. Bu, ikinci dəfə bu gələndə artıq bundan başqa cür danışdıq, biz sərt danışdıq. Dedik ki, biz səni hüquq mühafizə orqanlarına yox, sən özünlə təkbətək söhbət elədik. Sözün üstündə durursan, durursan, durmursan, hə, yox de, ya səni döyüb öldürəcək, ya da apar polisə verəcək. İndi hansına istəyirsən elə, insan bezəndə hər şeyə əl atır. Bəli. Hə. Ki, bu vaxt istədi, o mənim dostum dedi ki, sən işin olmasın, mən bundan o pulu alacağım. Yavaş-yavaş, elə bir 1001, 5001, 3001, nə bilim, 8001. Pulun hamısını aldınız? Hə, hamısını aldınız. Hamısını, amma o dünyanı gördük, gəldik də, xırda-xırda. Hə, indi də salam əleykimiz var. Amma yenə də elə buralarda deyil. Gah Türkiyədədir, gah Dubai'dadır. Yəni o cür həyat tərzini davam edir. Bilirsiniz, o helə doğulub da, helə adamdır. Ondan sonra, məndən sonra çox adamlara o pul borcu olubdur, nə belə. Elə amma, o bu biznes gözünüzdən düşdü. Biznes gözümdən düşdü, elə indi də düşübdü. Nə qədər maşın dəyişmişəm, indiyə qədər deyirsiniz ki, kolleksiya. Kolleksiyam yox deyim, mən pul itirirsiniz. Almışam. Bir də sürmüşəm, satmışam. Çavaşı, mən pul itirirsiniz, yoxsa qazanırsınız alıb satan? Mən indiyə qədər maşınlarda 500 mindən çox pul itirmişəm. 500 mindən çox pul itirmişsiniz? Bəli, 70 dənə maşında hərəsində bir qədər itirmişəm. Elə Rolls-Royce-da 350 min itirdim. 480 mini almışdım. Burada yalandan deyilə 1 milyonu almışam. O kim idi yanımda, o mənim pulu verəndə sayan adam? Mən bağımı satdım, maşınlarımı satdım, qazancımı qoydum üstünə, getdim aldım. Dollarda o vaxt 78 qəpik idi. Düzdür, 2010-cu ildən söhbət gedir.
Hə, Cavanşir 1 milyonluq maşın. Sən mənim yanımda olmamışsan, mənim yerimə niyə 1 milyon deyirsən? Demirəm özüm, onu özüm bilərəm. Sən nə ixtiyarın var, sən mənim malıma qiymət qoyursan. Siz deyə bilərsiniz ki, bu kostyum 5000-dir. Düz deyə bilməzsiniz axı, bunu mən almışam, mən giyirəmsə, bunu mən, bu pulu mən vermişəm, mən bilirəm buna nə vermişəm. Və yaxud da üzük olsun, və yaxud saat olsun, və yaxud digər bir şey olsun. Heç vaxtı adamın malına qiymət qoymazlar. Deyərlər ki, sağlığa qismət. Yaxşı, Cavanşir müəllim, olar mən də bir sual verim. Gözüm yoxdur, amma barmağınızdakı üzük, saat, onu neçə almışsınız? O nədir? Brilliantdır, qızıldır, nədir? Xanım, mən nə giyinirəmsə, zövqlə giyinirəm. Bax, bu kostyumla mənim başqa üzüyüm də var. Prosto üzük də var, brilliantla qızına olan da var. Bu kostyumla mən göy qaşdı üzük taxsaydım, gülərdiniz, dəmi? Brilliant əl filmindəki əl yadıma düşdü, ona baxarkən ona görə. Gülərdiniz, yoxsa yox, mən başqa bir göy qaşdı, yaşıl qaşdı, gülərdiniz, düzdür. Mən bunu bununla taxa bilərəm. Mən bunu, sürdüyüm maşının rəngi buna uyğun gəlirsə, onunla giyinə bilərəm. Mən bu köynəyi, bu pencəyini kostyumla giyə bilərəm. Onun üçün deyirlər də, Cavanşir Məmmədov aliqarxdır, boş-boş demirlər ki. Bəs yaxşı. Aliqarx həyatı yaşayırsınız, maşallah deyirəm. Lətafət xanım, çox sağ ol. Lətafət xanım, mənim sənətim də elədir. Mən mahnını seçirəm. Əgər o mənim boğazıma, səsimə düşürsə, oxuyuram. Düşmürsə, oxumuram. Yaxşı, desələr, şov biznesdə ən zəngin müğənni deyə bilərik, Cavanşir Məmmədovdur. Xeyr. Xeyr. Yox, mən zəngin deyiləm. Mənim zövqüm zəngindir. Bu üzük ancaq konsertə, toya, bir də ki, belə verişlərə. Gözəl proqramlara, verişlərə taxıla bilər. Sahadla bir yerdə. Bu kostyum ancaq belə gözəl verilişlərə geyilə bilər. Çox yas yerinə geyilməyəcək ki. Bunu da söz edirlər ki, ay üzüyün göstərir. Ay, bəs bu alınıbdır. Bir şey deyirəm. Bu. Baxın. Bu burada gözəl görünər, yoxsa qolda? Çox gözəl, qolda. Onu gözəlləşdirən ondan da bahalı insandır. Onu insan gözəlləşdirir. Vitrində qalır, bu elə görünmür. Amma insan gərək elə zövq ola, elə səviyyəsi, elə çəkisi ola ki, bunları üstələyə. Bilirsiniz, indi pandemiya dövründə biz bir ildə işləmirik. Düzdür? Bir ildə işləmirik və o bəzi mənim həmkarlarım var ki, onları mən qınamıram. Onlar da özlərini sındırmırlar, mən də özümü sındırmıram. Ancaq, deyir, incəsənət xalqa məxsusdur. Biz xalqa məxsusuq. Bizi xalq dolandırmalıdır, xalq da dolandırıb. Amma vaxt olub ki, biz xalqa çox köməkliyə eləmişik, əlimizdən gələn qədər. Biz bilməmişik ki, bir il toy olmayacaq. İndi o kömək elədiyimiz adamların gününə düşmüşük biz. Ki, hansılara ki, kömək eləyirdik. Amma bizə kim kömək eləyir? Bizə hansı o aliqarx deyilsin, hansı aliqarx ki? Amma mənim dostlarım var. Mənə hər həftə, hər 10 gündən bir zəng eləyirlər. Dajı onu da deyim sizə, sürücü ilə pul göndəriblər, xəbərsiz. Konvertdə qaytarmışam da, demişəm var. Təmiz qutaranda deyəcəm. Hələ ki, elə sahildə çabalayırıq. Cavanşir müəllim, təsdiq edirsiniz ki, illər öncə biznes adı ilə sizin 50 min dollarınızı mənimsəyiblər. Cavabınızı qəbul edirəm. Və cavabınızı təsdiqləmək üçün studiyamızın qonağı var. Xoş gəlmişsiniz. Buyurun, əyləşin. Xoş gəlmişsiniz. Çox sağ olun. Necə sürprizdir, Cavanşir müəllim? Dəhşətsiz. Dəhşət deyil biz. Vallahi. Sizi tanıyaq. Vəli Məmmədov, Cavanşir müəllimin uşaqlıq dostu. Sonradan da qudam. Qudam olmuşsun. Gözəl insan, gözəl ailə başçısı. Bütün Azərbaycan yaxşı oğlanlarının bütün müsbət xüsusiyyətləri hamısı bu Cavanşir müəllimin özündə cəmləşdirib. Çox gözəl. Oğlunuza Vəli müəllimin qızını almışsınız. Bəli. Allah xoşbəxt eləsin, başa cəmləsin. Sualı xatırlatmaq istərdim ki, illər öncə Cavanşir müəllimin külli miqdarda pulunu, daha doğrusu 50 min dollarını bir dost saydığı insan mənimsəyib aldadıb onu. Və biz bu hadisə ilə bağlı sizi bugün studiyaya dəvət etmişik. Cavanşir müəllim hamıya hər görüşürdük, biz tez-tez görüşürdük, zəhləşirdik. Həmişə də buna deyirdim ki, Cavanşir müəllim, nəsə bir obyekt lazımdır gələcək üçün,
bu səs həmişə olmur, nə bilim. Bəzi-bəzi oturub dərdləşəndə hamıya da məlumdur ki, bu kişi maşın həvəskarıdır. Nə vaxt soruşurdum, öz də mən aparırdı, filan maşın almaq istəyirəm, təklifləri ver. Deməli, Ətabət xanım, gedirik, bir də görürəm ki, abi, antikvar bir maşındır, mənlə yaşıddır. Maşın mənlə yaşıddır. Deyirəm, ay Cavanşir, bunun bəs zapçasları da hissələri, xarab olanda hardan tapacaq? Bunu danışırdım, o avtosalondan çıxardırdım, gətirirdim. Üstündən 10 gün keçirdi, görürdüm, zəng edir ki, o maşını aldım. Gəlmişik, maşına baxmışıq, belə elə, deyir ay Cavanşir, bu maşın deyir ki, gəl məni al. Bəli, belə şey yoxdur. Bu, bir sən dünyada 5-dən 6-dən maşın varsa biri budur. Sevinirəm, ləzzət eləyir də mənə. Gəl, bir az çəkir o tərəfə, belə elə. Deyir, sən deyir, ilin günün bu vaxtında deyir, bu qədər pulu deyir, buna nətər verəsin. Əşi yox, lazım deyil, gəl çıxaq gedir. Lazım deyil. Sizi həvəsləndir, sonra gedir. O alanda amma bunsuz gedir. Görürsünüz. Vəli müəllim, həmin hadisə ilə bağlı istərdik danışasın. Həmin hadisə də belə oldu. Buna da həmişə deyirdim ki, nəsə bir iş yeri lazımdır. Da, bu çörək yeri lazımdır. Oruçluq olur, məhərrəmlik olur. Bax, gözlənilmədən bu COVID-19 pandemiyasında bir ildir, bunlar oxumurlar, pul qazanmırlar. Hər şey ola bilər də. Bir gün buna da həmişə obyekt məsləhət görürdüm. Bir gün deyir ki, bir nəfər bəs iş qurmaq istəyir beləncəyinə də. İstəyir ki, hər ikimiz yatırım eləyə bir 50 min divarında pul qazanaq. Mən də gəldim, oturdum, söhbətə qulaq astım. Dedim, Allah xeyir versin də. Yox da deyə bilmirəm ki, bu sənin sahən deyildi də. Onu sən... Bacarmayacaqsan. Bəli, bacarmazsan. Həm də ki, bu iş ona nəzarət deyə bilmədi. Çünki işin üstündə özün nəzarət eləmədinsə, o mümkün iş sənin deyil. Gərək işin üstündə nəzarət, mütləq özünün nəzarəti olmalıdır. Bu da verdi pulu 1-2 ay, 3 ay, 5 ay yadımdan çıxıb. Söhbət çox köhnə olduğuna görə o tarixləri deyə bilmirəm. Amma pul verdi, sonra birdən yoxa çıxdı. Birdən yoxa çıxdı. Sonra bir iki dəfə də evlərinə getdik, yoxa çıxdı, qovma qrabəsinə soğuşu, gəh dedilər İrandadır, gəh dedilər, nə bilim, Türkiyədə, Dubaydadır, orada, burada. Bir gün eşitdi ki, gəlib. Gələndən sonra Cavanşirlə bunu dəvət elədik, oturduq, söhbət elədik ki, bəs səni biz hüquq mühafizə orqanlarına verib 2-2-dir də, yəni bu dövlətimizin qanunu, qaydası var. Bəs bu boydan pulu götürüb aradan çıxmaq mümkün olan şey deyil. O da başladı, yalvardı, yaxardı ki, bəs bizə, mənə heç olmasa bir az da möhlət verin, işlərim düz yetmirdi. Cavanşir mənimlə də məsləhətləşdi ki, bunu tutdurmaqla bizə heç nə olan deyil. İmkan verək, bəs... Pulu versin. Pulu qazansın, hissə-hissə də olsa pulun qaytarsın. Elə heləncinə də söhbət imkan verdik, buna hissə-hissə də o pulu verməkdənsə elə verməmək. Verməmək yaxşı. Elə həm özümüzün abrımız, hayamız yetdi, həm də yaxşı söhbət alınmadı da. Amma prinsip var da almalıydıq, aldım da. Aldığınızı aldınız. Vəli müəllim, təşəkkür edirəm gəldiyiniz üçün, amma sonda bir sual vermək istəyirəm sizə. O dövrdə Cavanşir Məmmədov, məşhur türk müğənnisi Əmrahla konsert keçirmişdi və bizdə olan məlumata görə konserti siz təşkil etmişsiniz və bir brilliant mikrofon Cavanşir müəllimə vermişsiniz, birini də Əmraha vermişsiniz. Bəli. O hadisələrini qısa danışardı zəhmət olmasa. Bəli, belə olmuşdu. Təxminən 2000-2002 beləncəni. 2005 idi. Ola bilər, 2000-2005 idi. 2005 idi. Konserti təşkil elədi, bir brilliant mi ödül deyirdilər onlar. Ödül də təxminən bəli. Belə bu ölçüdə də, belə bəli. Bu stəkanın yarısı qədər. Çox gözəl. O qiyməti nə qədər olardı? Qiyməti çox yaxşı. Yaxşı qiymət. Nə qədər? Qiymət belədir ki, hərəsi aşağısı 100 qramdan qızıl. O adları da, Cavanşirin də adı, Əmirəxan da adı, brilliant qaşlar. Brilliant qaşlarla yazılır. Valla, bilsəydim, belə söhbət buralara gəlib çıxacaq. Onu gətirərdim. Bəli, brilliant mikrofon. Cavanşir müəllim, siz də təsdiq etdiniz, Vəli müəllim də təsdiq etdi ki, bəli, həyatınızda acı da olsa belə bir hadisə yaşanıb və o dövrdə itirdiyiniz 50 min manat sizə 500 manat qazandırdı və bu mərhələdə siz bizdən 500 manat qazandınız.
Bu pandemiya dövründə 500 manat kazanmaq böyük şeydir. Yani. Mən sizə çox təşəkkür edirəm, Vəlim müəllim. Uğurlarınız bol olsun, qohumluğunuz möhkəm olsun. Elə bunu deyəydiniz, mənim bu qudamla bir yerdə gələrdik də. Bunu tapşırıb siz ki, xəbərsiz. Bizim burada... sürprizimizdir sözsüz ki sizə. Çox sağ olun, bizi yola salırıq. Çox sağ olun, minnətdaram. Buyurun. Təşəkkür edirəm, çox sağ olun. Avtomobillə adam vurub qaçan adama görə əməkdar artist hansı çətinliklər yaşayıb? Tormoz diyananda bu düşdü maşının qabağına. Birazdan. Və düyməni basaq, davam edək. Görək hansı... Bu düymə qutarmır. Bitmir, bu düymə mənim axırım. Bitmir, Cəmasin müəllim. Hələ var. Növbəti mövzumuz etibarsız dostu. Sizə 500 manat qazandıracaq, sözsüz ki, suala düzgün cavab versəz. Vaxt itirməyək, sualınıza keçək. Mən qazanmaq keçək. Üçün oturmuşamsa, bəli, düz cavab verməliyəm. Gəlin, mən gəlinsin. Pullarınızı udum, hamısını çıxım gedim. Halalınız hə? Olsun. Beləliklə, diqqət, sual. Avtomobillə adam vurub qaçan, sizi pis vəziyyətdə qoyan şəxs kim idi, Cavanşir müəllim? Ümumiyyətlə, həyatınızda belə deməsəm bir hadisələr olar, baş verib mi? Deməsəm olar. Sözsüz ki, seçim sizindir, qərar sizindir. O adam subay olsaydı, mən ad çəkərdim. Heç, subay da olsaydı ad çəkməzdim. Nəyə görə o dostu qoyub qaçan adam biraz ailə içərisində pərt olar və yaxud da kiməsə elçi gedəndə deyərlər ki, o Cavanşir Məmmədov, sən qoyub qaçmışsan, sənə qız vermirik. Biraz belə şeylər var da. Gəlin, hadisəni ətraflı başdan danışaq. Bilirsiniz, mənim bir əsgərlik dostum vardı. Dostluq, yenə də dostluq. Bilirsiniz, Allah Taala hər yerə bir cür ürək verdi. Adam var, qorxur, həyəcanlı olur. Adam var, məsəl üçün, kameranı görəndə görürsən ki, əl-ayağı əsir. Var, elə adamlar var da. Adam da var, ürəklidir. Bax, bizim bu İgid əsgərlərimiz kimi, bəli, bizim şəhidlərimiz kimi, Allah onlara rəhmət eləsin, Allah qazilərimizə tezliklə sağalsın, can sağlığı versin. O ürəkli oğlan hər yerdə yəni, var, özü o bir rüzə verir özünü. Demək, mən təzə almışam maşını, Biləcərdə bir dostum vardı, Əlsəfa. Buradan onu da salamlayıram, ailəsində, özündə, bağlarında. O, ilk dəfə maşınım o olubdu, 79-cu ildə, Jiguli, 2101. Təzə təhər maşında, az onun özü də sürücüdür. O, elə bir ki, başqa yük maşını sürürdü, o maşın qalmışdı həyətində. Hə, almışdım ondan, elə pulunu da xırda-xırda verdim. Bir yerdə topa pul yox idi. Bəli. Hə, gəldik. Dostumdur, getdik harasa, getdik elədik. Bir nəfər də yoldaş dostum var idi, o da muzikantdır. Üçümüzük. Nə isə düşdük, bilməyəm, su içməyə, nə isə oldu. Bax, Sovet tərəfdə bu Aznefdə su satılırdı, indi də var orada, o maraqlı sudur. Ondan getdik, oralardaydıq. Maşına oturana bu dedi ki, qoy mən sürüm, dedim sür. Hə, sürdü, gəldi, indi gəlir mikrorayona. Biz 4-cü mikrorayonda yaşayırıq. O vaxtda 9-cu mikrorayon tikilməmişdi. Ora qayalıq zadıdır. 79-cu ildən söhbət gedir. Orada indi yaşayanlar bilərlər. Demək, əslində piyada avtobusun arxasından keçməlidir. Tramvayın qarşısından. Gəldik, 90 nömrəli marşrutdur. Bizim evdən bir astanovka yuxarıdır. Onun da yanında tükan var. Ərzaq dükkanıdır. Orada bir nəfər, yaşlı bir adam qoyun otarır. Biləcərdən gətiribdir. O dağı aşan kimi o evlər var, bir mərtəbəli evlər. Gətirib kişi çobandır da. Çoban deyil, öz qoyun quzusudur. 81 yaşı var, müharibə iştirakçısı olub. Böyük vətən müharibə iştirakçısı. Bu, o vaxtı min yazada düşübdür. Qabırqaları yoxdur. Bir dənə bu, sinə qabırqası var, iki dənə burada. Qalan hamısı plasmasdır. Nə yaxşı ki, plasmas olub, yoxsa öləcəkdir. Qabırqalar girəcəkdir ciyərinə, zadına. Maşında çox yavaş sürürük. Bir, təxminən bir 20-30 belə də. Astanovka yolda dardır. Astanovkanın qarşısından bu kişi gələr dükkandan kifirzad almağa. İndi qənddir, çaydır, belə-belə şeylər də yəqin ki, mən elə başlayacağım. Çünki torbasında nə isə sınmışdı, axırdı.
böyle o maşın qabağından çıxanda, avtobusun qabağından çıxanda bu toxundu ona. Tormoz vurdu, demək, bir balaca toxundu ona. Toxunan kimi ki maşının kapotun üstündə idi. Sonra tormoz dayananda bu düşdü maşının qabağına. Düşdü qabağına, başında da o məktubadın papağından belə. Tez düşdüm mən, aldım qucağıma. Dayı, nə oldu sənə, nə oldu sənə? Dedi, qorxma, heç də olmayıb, heç də olmayıb. Hə, gətirdim bunu, qoydum maşına. O birisi, arxa oturacaqda oturan dostum da, o cavanıdır bizdən də, elə bir şey, o vaxtdan danışıram. O da düşdü, kömək elədi, cəmaat da avtobusda dayanıb, cəmaat hamı yığılıbdır. Bir anda dayanıb həyat. Bir anda, hə. Gəldi, indi bu mənə kömək eləyir. Deyirəm ki, bəs o adını dayı çəkmirəm, deyirəm, bəs o dostumu sanır. Dedi, bilməyim, yoxdur. Bir baxdım ki, gördüm ki, o qaçır. Belə yavaş-yavaş iti adımlarla gəx qaçır, qorxub da. Belə bunu qoydum maşına, dedim ki, harada dedi ki, elə bu dağı aşan kimi bizim evdir də. Amma qoyun quzu da elə bir ki, tanıyırlar onlar. Bir balaca şeydir, dağ fason bir şeydir. Oranın düşən ki, gətirdim bunu qoydum, yol izi bilirəm ki, dayı oralarda böyümüşük də. Gətirdim evini göstərdi, çürtdük bunu evinə. Dedim, ağrıyıb eləyirsən, dedi ki, yox, heç yerim ağrıyıb eləmir. Gətirdik qapını döydük elədi, biz ora çatanacan, oraya qoyun quzu çatmışdı. Qapının ağzında elə mələşirdilər. Qapını döydük, arvadını səslədi, yaşlı qadın, demək ikinci həyat yoldaşı olub bunu. İki oğludur, iki gəlinidir, sonra uşaqlar, oğlanlar da sürücüydülər. Sonra arvadıdır, həyat yoldaşıdır, bir də özü həyat evidir. Qoyun quzunun zadı sallılar içəri, arvadı qayıt ki, bəs bu uşaqlar kimdir? Dedi ki, bunlar mənə maşınla vurublar. Uca yavaş-yavaş bunun sifəti çöndü. Maşınla vurublar, arvad qayıt ki, vay, necə əni maşınla, bəs sən nətər olub belə. Dedim ki, xala, heç sada olmuyor, belə narahat olmuyor. Ki qayıt ki, yox, ayağım uca ağrıyır. Sən demə, bunun başında çivan çıxıbdır başına. Papaq qoyub da başına. Bu başını, papağı belə qaldıranda mən qorxdum. Gördüm ki, yara var da başında. Amma maşın vursaydı, ondan olsaydı, bu qan axardı da bununla. Gətirdi, evdə oturduq, bizə çayzaq gətirdilər elədi. Özü də mən qorxmuşdum. Kişi uzandı elədi. Kişi mənə qayıtdı ki, gedin sabah saat 7-də burada ol. Mənə dedi. Sən demək, kişi sovet dövründə müharibiyə gedəndə polisdə işləyib. O vaxt milisiya deyirdilər də, hər şeyi bilir də qayda qanunu. Bəli, sabahsı günüsü saat, özdə yay vaxtıdır da, 7-də hava işıq olur. Gəldim, ki qayıt ki, vay, ölürəm. Ölürəm, səhərə qədər yatmamışam, ölürəm, hər yerim ağrıyır, nə bilim, başım partlayıb, nə olub, təzən öldüm də. Ayda, sənə nə oldu, aparım sən həkimə? Yox, yox, həkimə getməyəcəm, belə, helə. Nə ürəyin istəyir? Mənə qayıtdı ki, bəs alma alarsan, sabah gələndə belə. Lətafət xanım, bir ay onlara yol döydüm, həkim apardım ora. Bu kişini güc bəla ilə apardıq, rengini elətdirdik, eksperimental banyo xəstəxanada. Doktor Aliyazov var idi, Sülhəddin həkim, Allah rəhmət eləsin. Orada baş həkimdir, qlavuraçıdır. Məndə ona elə bir ki, mənim maşın vardı, o da təzə maşın almışdı, ona maşın sürməyə zadı öyrədim. Dostum, mənim daim o xəstəxanada yatmışdı, gedib gəlirdim, yaxınıdır. Dedim, doktor, belə-belə dedi, gedək, baxaq. Kişini gətirdik xəstəxanaya, rengini elədilər, başına heç zat yoxdur. Mənə qayıt ki, bunun heç zadı yoxdur, Cavanşı. Ola bilər, maşın da indi əzilib eləyibdir, kapotun üstdən yıxılıb bir yerə belə, amma... Heç bir şey yoxdur. Dava dərman da yazdı, ağrı kəsici zat belə, elə aldım, gətirdim. Lətafət xanım, bir ay bunlara yol döyürəm hər gün, bazarlıq eləyib gəlim. Bir dəfə, məsəl üçün, qənd alıram, şəkər tozu alıram, nə bilim, nə alıram, nə alıram, obisərə meyvə alıram, belə. Evdə də anam da narahatdır ki, dedə ay, bala, bəs sən nətəri? İndi hələ o dostum yadımdan çıxıb, heç onun adını tutmuram ki, mənə qayıtdı ki, kişi. Sizi qoyub qaçan dostum. Yox, mənə qayıtdı ki, məni maşınla vuran sən olmamışsan, o başqa adamdır, o haradadır, onu gətir. Allahın dostum.
Axırda, axıra yaxın mənə qayıt ki, o bir 20 gün keçmişdi. Dedi ki, məni vuran o adam sən deyildin, o başqa adamıdır. Balaca boy sarışın oğlandı, arıq. Buna dedim ki, gidiyor orada, səni arzuluyur da. Birdən, ölüb eləyəsən, görsün də heç olmasa. Bu da gəlmir. Deyir, yox, mən getim. Qorxur. Qorxur, deyir, mən qorxuram. Necə dostuymuş. Bir yalvar yapışla, bir müsibətlə bunu gətirdim bura. Görən kim dedi, bu, deyir, mən vuran buydu. Demək, yavaş dəyib deyə, bu görüb, yəni, özündə olub da. Uzun sözün qısası, mən oturmuşdum, bir də gördüm ki, oğlanları girdi içəri, gəlinləri girdi içəri. Bunun otağı ayrıdır. Arvadı girdi içəri, qayıtdı ki, dedi yekə kişisən, utanmısan, ayıbdır, bu uşaq öldü axı gedib gəlməkdən bura. İnsafın olsun da, deyir. Deməli, mənə vaxt qoyur ki, məsələn, sabah saat 8-də gəl. Hər gün nə saat 9-da, deyir, onda gəl. Yox, bilirsən nəyə görə, bu qoyun quzunu aparır, otarıb eləyir. Oradan gələndə onları salır tölüyə, sonra başlayır uzanır. İşini görür, bitirir sonra. İşini görəndən sonra mənə vaxt qoyur ki, tez gəlmə. Sabah saat 9-da gəl. Öz də əmrlə danışır. Sabah saat 9-un yarısı gəl, 8-də gəl. Bunu dair. Bu uşaqlar, bu arvadı, buna da nələr deməli ki, dedi, bu uşaq öldü, axı bu bir aydır bura yol döyür, gedir, gəlir, hər dəfə də əli dolur, sən buna bazarlıq elətdirirsən, belə elə. Deyirəm, dayı, pul verim. Mən gəlməyim. Yox, pul verim, özün nə? Deyir, yox, özün al, gəl. Hə, ki, axırı da bu, bunun ailəsi mənim canımı qutardı, mənə də qapıdan yola salanda gülürdülər. Dedi ki, sən gedən kimi kişi durur, gedir, qoyun quzun, deyir, tölədə. Nə bilim, suyunu verir, nə bilim, qulluq eləyir belə. Bu deyir, yaxşıdır deyir, prosto özünü qoyub xəstəliyə də verir. Səni incidir. Hə. Cavanşir müəllim, sizi qoyub qaçan dostunuzun adını istəyirik. Lətafət xanım, o çətindir, onu deyə bilməyəcəm adını. Bilirsiniz nəyə görə? O dost sirridir. Onu deyə bilməyəcəm. Əhvalatı danışdım, amma onu deyə bilməyəcəm. Çünki o həm dostlarımızın yanında, həm ailəsinin yanında o xəcalət çəkə bilər, ona görə. Əzab çəkəcək. Amma siz məbləq qazanmayacaqsınız. Bax, 500 manatı siz qazana bilməyəcəksiniz. Ev yoxdur. Mən o dostum, mənim gözümdə o qiymətsizdir. Mən ona, nə ola ki, mən qoyub qaçıb. Amma o mənim gözümdə qiymətsizdir. O mənim köhnə və köhnəlməyən dostumdur. Ona görə də mən o 500 manatdan keçə bilərim. Cavabınızı qəbul edirəm. Cavabınız olaraq, studiyamızın qonağı var. Xoş gəlmişsiniz. Sizi tanıyaq. Afiq. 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 Musiqiçisiniz. Bəli, qarmon ifaçısı. Aha. Qarmon ifaçısıdır. Qarmon ifaçısıdır. Güzel sənətdir. Cavanşir müəllim illərin dostuyuq biz. Cavanşir müəllimin həyatında belə bir hadisə baş verib ki, qəza baş verib və maşınla adam vurulub. Dostlarından biri onu qoyub qaçıb. Anladığıma görə siz onu qoyub qaçmayan dostusunuz. Sonuna qədər yanında olmuşsunuz. Və bu hadisə ilə bağlı sizi dəvət etmişik. Həmin hadisənin baş verdiyini siz təsdiq edirsiniz və sizin də dilinizdən biraz eşitmək istərdik. Sadəcə maşından gedirdik. Gedəndə təsadüfən maşının qabağına bir yaşlı kişi çıxdı. Ani məqamda toxundu. Elə böyük, yəni zərbə ilə toxunmadı. Sadəcə yanımızdakı dostumuz maşını qoydu, düşdü, qaçdı. Həmin vaxtlarda mən maşını düzgün idarə edə bilmirdim ki, yəni mən özüm də həyəcanlandım, bilmədim mən necə eləyim. Amma mənlə sona qədər qaldı da, apardıq kişinin evlərinə, belə, hamısında Afiq iştirak edib. İndi o hadisəni siz danışanda biraz gülümsüyürsünüz, amma o vaxtı hər halda çox böyük streslər yaşamışsınız. Yox, böyük stres oldu əlbəttə ki, yəni hadisədir, hadisə olan vaxt insan istər-istəməz özündə olmur. O kişiyə toxunmağı mənim üçün elə bir zərbi oldu da, elə bir ki, mən özüm də özümü itirdim ki, yəni bilmədim nə idi mənim vaxt. Yanımdakı dostumuz da... Kişi, o el arasında bir söz var, deyil, Afiq üzr istəyəm. Buyur, buyur. Çox yavaş dəymişdi. O, Astanovkada maşınlar dar yoldur özlə, elə indi ora biraz böyüdüblər. Kişi, o el arasında söz var, deyil, artisti elədi. Kişi artıq rol oynadı. Kişi yaxşı rol oynadı orada, çox yaxşı rol oynadı.
İndi məsəl üçün biz o haqda yadımdan çıxıb getmiş şeylərdə, amma bu qalır da bizim həyat tarixçəmizdə qalır. İndi yadıma düşür ki, o kişi böyük aktyor ola bilərdi. Elə bir şey elədi ki, bilirsiniz, bir ay mən ora yol döydüm gecə, öz özü Afiq bilirdi. Heç nə yox idi, sadəcə heç bir şey yoxdu, sadə bir toxunmaq idi maşından. Rusta səhvli yolunda oldu ki, dostumuz maşını qoyub birbaşa qaçdı, ondan sonra kişi yapışdı bizdən ki. Afiq müəllim, sizdən həmin o dostun, hansı ki sizi yarı yolda qoydu, qaçdı, adını eşitmək üçün sizi bugün bura dəvət etmişik. Yox, adını deyə bilməli. Niyə görə? Yo, indi də... Yo, Afiq demə, xahiş edirəm. Yo, indi də yəni ki, əlaqə var, adını çəkə bilmərik. Həmin vaxt ən çox əziyyəti ilə Cavanşir müəllim çəkdi ki, yəni bir ay getdi, o kişinin arxasınıza getdi, gəldi. Veriləcək sədəqəniz varmış. Bu mərhələdə siz də heç ad çəkmirsiniz və təəssüf ki, ad çəkmədiyiniz üçün Cavanşir müəllim bu mərhələdə də heç bir məbləğ qazanmır. Elə bunu demişkən, bildiyimizə görə bu yaxınlarda İzzət Bağırova da məşhur müğənniyə kömək etmişsiniz. Cavanşir müəllim, o nə məsələdir? Bəli, elə bir hadisə olmuşdu. Aha, qısa istərdik o hadisəni danışasınız. İzzət özü də danışıbdı, mən də əgər istəyirsiniz danışa bilərim. İzzət zəng elədi mənə gecə idi. Gecə saat 2-yə işləmişdi belə. Zəng elədi, hadisəni danışdı. Düzdür, orada təhsil İzzətdə olmamışdı. Onu incitmişdilər proqramda. Dedi ki, bəs Cavanşir müəllim, böyük qardaş, belə bir şey olubdu. Nəyək? Dedim ki, gedək orada. Yəni, nə olmuşdu xəstə ki? Olan. Biz İzzət səhnədə oxuyan vaxtı ona yaxınlaşıb təhqir eləmişdilər onu. Təhqir eləmişdilər. O da oxumağını davam eləmişdi. Sonra gəlib oxuyu onu saxlayıblar ki, saxla oxuma. Onu da orada elə vaxt olur ki, fonoqram oxuyursan, elə vaxt olur canlı oxuyursan. Bəli. Hə, o da necə saxlasın onu? Elə bir fonoqram gedir, ya canlı çalıb oxumaq gedir. Orada həmin o restoranda ondan başqa da, o əyləşən qonaqlardan başqa qonaqlar da var. Orada tək olarsın o çalıb oxumur ki, hə, İndi yəni o mahnının ən uzun mahnı 4 dəqiqə olur, ən qısa mahnı 3 dəqiqə, yarım 3 dəqiqə olur. Yəni bu mahnının yarısını oxuyub. Manaf da kömək eləmişdi, Manaf ağa. Bəli, orada... Kim İzzətə Manaf da kömək eləmişdi, bəli, siz demək, də. Kim daha çox onun dadına tez yetmişdi? Tez çatan İzzətin telefonu var, yığın, soruşun. Demək, mənə zəng elədi gecə, məsləhətləşdik, səhərisi günüsü... Hacı Surxa ilə mən getdik xəstəxanaya, Sabunçu rayonunda xəstəxanaya getdik. Orada da həmin o vurulan adamın qardaşı, qardaşın uşaqları, qohumları, hamısı oradaydı, qadınlar da var idi orada. Özdə, demək, qurban bayramı idi. Bəli. Hə, İzzət özdə bizi ilə getdi, biz İzzətə mən icazə vermədim ki, gəlsin bizi ilə. Çünki İzzəti görsəklə orada töküləcəklər üstlərini. Mənim üstümə az qadılar tökülsün. Yəni siz getmişsiniz birinci? Hacı Surxa ilə mən getmişəm. Hə. Sonra getdik, İzzəti gizlətdim mən orada. Getdik, mənim üstümə hücum çəkdilər daha doğrusu. Vurmadılar, amma dariyə aldılar məni. O tərəfdən yaşlı bir bacı, yaşlı adamıdır. Elə bir bulan ağbüçək idi. Bir də ki, həmin vurulan şəxsin böyük qardaşı. Onlara dedi ki, sakit olun. Mən də içəri girəndə birbaşa... Demədim ki, biz gəlmişik xəstəyə dəymək. Çünki mən gördüm ki, onlar elə agresivdirlər ki, orada mən desəm ki, mən sizin xəstəyə görə dəyməyə gəlmişəm. Qıcıq yaranar. Məni, yox, məni yıxıb yerə sürüyərdilər. Mən dedim ki, bizim də xəstəmiz var burada, mən ona dəyməyə gəlmişəm. Reanimasiyada yatır. Mən bu sözü deməsəydim, Hacı Surxay Allah şahididir. Orada ikimizi də bizim ölümümüzə çırpacaqdılar. Çünki... Daha 3 nəfər adam reanimasiya düşüb, xəstələr ağır vəziyyətdə. Mən də elə dedim ki, bizim xəstəmiz var, biz gəlmişik xəstəmizə dəymək. Dedi, harada yatır? Dedim, reanimasiyada yatır. Mən istəyirdim, bilirdim, bunlar reanimasiyada yatır, ağır xəstələrdir. Dedim, heç olmaya yaxınlaşım ora, bilim, həkimlən himcim eləyim ki, hansıdır da bunlar da. Başa düşürsünüz vəziyyətə baxın. Bir də orada müəyyən bir vaxt, məsələni soyudur. Bilirsiniz, o birincidən ki, vurmadılarsa, sonraki vurmaq ucaya gəlmir, əli qalxmır adamın. Dedim ki, bu qurban bayramıdır, gəlmişəm, mən xəstəmə dəyim. Sizin xəstəniz var? Dedi, bilmirsən bəyəm. Dedim ki, nəyi?
Dedi İzzət vurub yanbayan sərib hamısını. Dedim İzzət adam vuran deyil axı. Yox yanındakı cangüdəni vurub belə elə. Bilirsiniz, mənə də İzzət hamısını düppədüz danışmışdı. O cangüdəni də döymüşdülər onlar. Orada yəni aləm qaçışmışdı bir-birinə. Da indi vurubdular da, vurulublar da. Bu adam vurar vururlar da belə. Hə. Qayıtdı ki İzzət hanı. Dedim ki mən İzzəti görməmişəm. Ve siz yalan danışmalıydım. Bəli. Qan Quranda da yazılıb ki bir yerdə qan vardısa orada yalan danışsan Allah Taala keçər sənin. Yəni belə bir şey olmuşdu. Hacı Surxay Allah şahiddir. Gördüm ki Hacı Surxay o tərəfdə məndən 2 metr aralıda ölüb. Yazıq saf sarıdır. Mən də burada bilirsiniz nətər adamın üstünə 30-40 nətər adam düşə nətər olar. İndi vurarlar bu dəqiqə vurarlar. Nə ilə vurarlar bilmirəm. Gəldik həyətdə sonra kişinin qardaşı ağsaqqaldır. Mən danışdım ona, dedi, həyətdə xeylətdi yandıq. Dedim ki, mən dedim, elə sizin xəstə dəyməyə gəlmişdim, belə elə. Dedi ki, cavanlar, onun bacısı uşaqızadır, hamısı oradaydı. Hamısı dəliqanlı uşaqlardılar da, cavandılar. Belə dedi ki, dedim indi bunu yoluna qoymaq lazımdır. Qanı qanla yumayıblar ki, biz gəlmişik ki, heç olmaya qurban bayramıdır, belə İzzət də dedim indi lazım olsa gətirdik, belə elə. Hə. O kişinin bacısı oğlu çox güddü elədi bizi. Mən İzzətə telefonla zəng edib dedim ki, xəstəxananın həyətindən çıx, get qabağa. Bəli. Ki həyətdən minmə maşına. Ki bax belə oldu. Sonra səhərsi günsü manaf getmişdi. Ha, səhərsi gün gedib. O da sağ olsun. Çox təşəkkür edirəm sizə. Bax bu hadisəni detallı danışdı Zafik müəllim. Borcumuz idi. Cavanşir müəllim mənim dəyərli dostumdur, gözəl sənətkarımızdır. Sizə də təşəkkür edirəm. Çox sağ olun. Onu niyə həbs etmək istəyiblər? Məni saxladılar. Bir həbsə gəlib söykənir. Birazdan. İnsan sərrafısınız. İnsanları çox gözəl seçirsiniz, yanınıza yəni gətirirsiniz. Dost kimi, iş ortağı kimi. Firuzə xanımı da çox seçmişsiniz. Firuzə xanımı mənim həyat yoldaşımı seçib, Xalidə xanım. Cavanşir müəllim, mən inanın ki, hər ikinizi tanıyıram, hər ikinizi çox sevirəm. Amma o nə söhbətdir sizi belə sevgi, məhəbbət macəralarında da adınız hallandı bir zamanlar. Adam adamı sevə bilər. İnsan insanı sevə bilər. Sevginin bir yox ki, bir neçə cür növü var. Sevirdiniz Firuzə xanımı? Bilirsiniz, Firuzə xanım elə bir qadındır ki, onu sevməmək mümkün deyil. Ancaq mən Firuzə xanımı o qədər çox istəmişəm ki, o qədər təmiz qəlblə sevmişəm ki, bizim aləmizdə, mənim rəhmətli anam da, həyat yoldaşım da, qızım da, oğlum da, nəvələrim də, Firuzə xanımı sevməyən adam var, mənə göstərin, mən bilim. Yəni, tamaşaçılar toyda bir də gördün ki, biri yaxınlaşmış, bir də deyir ki, mənə deyir ki, Cavanşir müəllim, Firuzə xanımla oturmuşuq, gəl aramıza. Cavanşir müəllim, olar, dedim, buyur, Firuzə xanıma söz demək istəyirəm. Dümdü də, deyir ki, Firuzə xanım, sizinlə rəqs eləmək istəyirəm də, belə, dedim ki, oynasın da, belə, deyir, bir dənə də söz demək istəyirəm, deyir, mən cavanlığımda 72-ci, 71-ci illərdir, 73-cü illərdir, mən də Firuzə xanımı sevirdim, evlənmək istəyirəm Firuzə xanımla. Hə, Firuzə qayıt ki, bəs nə oldu? Deyirəm ki, Firuzə xanım, əzgil yedi, boğuldu. Nə olacaq? Daha indi Firuzə xanım... Qorxublar sizdən. Hə? Cavanşir müəllim, çox yollarım bağlamışsınız da Firuzə xanım belə çıxıb. Sizdən qorxublar hər halda, yaxınlaşmıyorlar. Yox, indi qulaq aslında. Firuzə xanım deyir, zərafat edir də, Firuzə xanım deyir ki, nə oldu? Deyirəm ki, Firuzə xanım, da nə oldu, belə oldu. Da indi, qardaş, toya tək gəlmişsən, yoxsa yoldaşınla deyir, yoldaşımla. Hə, Firuzə xanım dedi ki, da gedək yoldaşımın yanına, bunu orada dedə. Yoldaşımın yanında deyinim. Qayıtdı ki, Firuzə xanım, mədəni adamdır. Hə. Yəni, olub elə hallar. Cavanşir müəllim, vaxt itirməyə gəlin növbəti mövzumuzu seçək, düyməni basaq. Buyurun. Mövzumuz həbs həyatı və 500 manat qazanacaqsınız. Beləliklə, diqqət, sual. Bizdə olan məlumata görə xarici səfərlərin birində sizi həbs etmək istəyiblər. Bunu təsdiq edirsiniz. Kriminal həyatınız oldu, Cavanşir müəllim.
Yox, kriminal həyatın içərisində olmuşam mən. Sizə üzün deməliyəm. Çünki mənim o dostlarımın çoxsu sağdır, çoxsu dünyasını dəyişib. İnsanın həyatda bilmirsən ki, taleyin necə yazılıb. Amma dostlarım məni qoruyublar həmişə. O hadisələr çox olubdur. Mənim yanımda da çox hadisələr olub. Mən də hadisənin içərisində olmuşam. Ancaq bu arxivdə, baba burada. Doludur. Doludur, hə. Bunlar bax, o hadisəni danışam. Torpağın altına girəcək. İndi torpağın üstündə olan hadisəni danışaram sizə ki, indi danışım. Bəli, 2004-cü ildə mənə zəng gəldi İzmirdən, Türkiyədən. Dedi ki, Cavanşir bəy, filan kəsdi. Hə, mən özüm də müğənniyəm. Bakıda da olubdu dəfələrlə. Sonra Zeynəb xanımın konsertlərini qoyub bir neçə dəfə öz dediyinə görə. Sonradan təsdiqini tapdı. Hə, bəs sən Amerikada konsertləri qoymasın Los Angeles şəhərində. Kollektivindən səni ora dəvət eləyirəm. Bilet pulların zaten hamısı özü təşkil edir. Mən ansamblın üzvləri ilə, Firuzə xanımla bir yerdə, bir də özüm. Hamısının bütün danıları verdim və bizim biletlərimiz sifariş olundu bir ay öncə. Biz Amerika səfirliyinə orada keçəndə, demək o vaxtı Amerikanı bilirsiniz ki, 2001-ci ildə orada hadisələr olmuşdu. Bəli. Məlum hadisələr bilirsiniz. Ona görə o ölkəyə giriş-çıxış çox çətinləşmişdi. Mən deməli, orkestrin rəhbəri kimi, müğənni kimi mənə tək icazə verildi. Bəli. Qalan ansamblın üzvlərinin hamısını saxladılar, icazə vermədilər. Və bu o deməkdir ki, yəni mən ansamblsız necə gedəcəyim? Getmək çətinləşir. Yəni, o demək ki, mən oradan o səfəri təxirə salım. Mən də zəng elədim o yoldaşa, dedim ki, o artıq Amerikadaydı. Dedim ki, məsələ bu yerdədir. Dedi ki, elə olsa sən özün tək gəl. Yəni, çünki afişalar vurulub, biletlər də satılıb. Mən ən qısa yolu gəldim, demək, bilet satılan yerdə bunlar sifariş vermişdilər. Bilet dəyişiləsi olmalıydı ki, qısa yolundan gedim. Çünki bizim biletlər o sifariş vermişdi. Dedi, sənin biletini ged oradan, sən özün bir dənə tək biletdir. Gəldim, mənə dedilər ki, sən buradan uçmalısan Türkiyə, Türkiyədən Fransaya, Fransadan Atlanta, Sydney. Hə, o ən uzaq məsafədir, ancaq ondan başqa reys yoxdur. Yol yoxdur. Reys yoxdur. Oradan da Los Angeles-ə. Gəldim, Lətafət xanım. İndi buna deyirəm ki, həmin o qardaşa deyirəm ki, nə alım gətir, nə gətirim də Bakıdan. Mənə deyir ki, deyir, kürə çörəyi gətir, təndir çörəyi, dağlı çörəyi. Sonra kaviar gətir, hə. Sonra biraz Bakı kalbasası gətir. Belə şeylər deyir ki, hamısı, bir də ki, duz gətir, Naxçıvan duzu. Tamına görə deyir də, hə, bir də göy-göyərti deyib mənə. Bu elə şeylər deyib ki, Hasan şeylərdir də, yəni tapılmıyor. Gəldim təzə bazara 20 dənə ikra aldım, kaviar 90 qramlıq. 20 dənə dağlı çörək aldım, 5 paçka duz aldım. Nə bilim, hamısı nə demişdi, göyərti zat, hamısını aldım. Hə, bir də dedi ki, afişaların bir 150-200 dənə, 100 dənədən az olması afişa gətir. Afişalarda 90-ın 70-i olan afişadır, yeki afişalardır, özü də yağlı afişadır, yəni nətə parıldayan. Qoydum 2 dənə çamadan, zəmbil, hə, bir də dedi ki, qarmonovu gətir. Ki, orada dedi, lazım olacaq, çünki sən tək gəlirsən, orada tar tapacaq, demək, orada şeylər var da, klublar var. Tar kəmança, belə, o özü qaval da çala bilir, ansambl düzəldək də o. Gəldim Atlanta, bir zülümlə gəlmişəm Lətafət xanım. Zülüm deyirəm ha sizə, daha işgəncə. Samaliyyotların arasında 4 saat fərq var. Atlanta, Fransada təyyarə limanı şəhər deyilə bilir. Bir Sumqayıt boyda şəhər deyilə bilir. 3 mərtəbə metro gedir. Aləm tanımıram, eləmirəm, dil bilmirəm. Fransızlarla ingilis dilində də danışa bilmirəm, bir iki kəlmə bilmirəm. Fransızlarla ingilis dilində danışsan, salam versən, salamı almırlar. Öz dillərində alırsan.
Uzun sözün qısası, gəldim Atlanta. Orada demək, çamadanları, zəmbilləri qoymuşam, bir də Atlantda çıxacaq olar. Atlantda təyyarə dəyişilir, Los Angeles. Lətafət xanım, Atlantda gəldim tamojdan keçəndə, məni saxladılar. Bəli, aldığımlarınıza görə. Saxladılar, yox, sən demə, o afişalar parıldayır, onlar gömrükdə işıq saçır, aparatoriya işıq saçır. Mən gətdilər, ayırdılar məni o təyyariyə ki, getməlidirlər adamlar. Hələ təyyarənin vaxtına 4 saat var. Demək, gömrükdən keçsin hazır vəziyyətə ki, təyyariyə minəsən də, nə vaxtsa yol açsın, çağırış olsa. Mən gətdilər bir dənə otağa, bax, bu boyda bir yer idi, bundan birisi balaca. Bir də gördüm ki, 12 nəfər adam gəldi ora. Elə formada girən-girən girir gömrük işçiləri, hamısı bir-birini oxşuyur da, eyni formada. Bir-birləri ilə danışırlar fransız dilində, çamadanları açıblar, töküblər, stoldur yekə, belə uzun stoldur. Açıb töküblər, tökürlər ora, göyərtilər tökülür kulyokun içində, nə bilim çörək, nə bilim ikralar. Bunlar götürürlər, baxırlar kaviyar, o ona deyir, bu buna deyir. Mənə qayıtdı ki, dolar, ingilis, fransız nə deyir, dolar var, deyirəm ki, ya, çıxart dolar. Mən də əlimi attım, buradan çıxartdım 10 min dollar qoydum. Pulu görəndə lap dəli oldular bunlar. Lap bilsən nətəri, agresiv oldular. Bir də gördüm, bir dənə polkovnik girdi, gömrük polkovnik. Sən demə, gömrüğün rəisidir orada. Girdi içəri, mənimlə danışdı, belə şeylə, qəzəblə danışır. Mən də deyirəm ki, bilməm, hardansan heç nə deyə bilməm. Xəritəni gətdilər qabağıma. Hardansan, dedi Russian, dedim ya. Gətdilər xəritəni, Russian, mən göstərdim ki, Russian Azərbaycan. Azərbaycanı göstərəndə bunlar bir-birlərinə baxdılar, nə isə dedilər. Mən də afişanı töküblər. Afişada mənim mikrofonla şəkilim var, vurulacaq afişa. Dedi ki, muzik, dedim ya. Dedim ki, ya vokalist, yəni müğənniyə. Bunlar rus dində danışa bilən bir əməkdaşı çağırdılar ki, hansı ki, başqa tərəfdə işləyir o. Başqa sahədə. Bir dənə qız girdi içəri, sən demə bu qız Bakılıdır, yoldaşı da Yahudidir, orada yaşayandır. Fransada yaşayandı. Bunların Qırmızı Qəsəbədə mən toylarını oxumuşam. Aynı gözəl. Allah and olsun. Qız girdi içəri, hamısı, bax, Allah haqqı, elə bir ki, indi ölərəm, bu dəqiqə ölərəm də, ürəyim çıxır ağzımdan. Dedim, da burada da nə, dil bilmirəm, bir şey eləm, neyinim mən nə, tər eləyəcəm. Qız girdi içəri, qapıdan gələndə, belə baxdı mənə, o uzaq sahillərdə də o, belə baxır, Mixailə deyir, Mehdi deyir ki, yox, mən rəssamam. Belə baxanda mənə belədir. Cavanşir, sən burada neyiniysən? Deyəndə elə sevindiyimdən gözlərim doldu. Bax, indi də xarab olur, Allah haqqı. O səs qulağımdadır. Dedim ki, Amerika konsertə gedirəm. Ay, qardaş, sən bu qədər pul, bu ikram-ikramlar var. Allah deyəndə gülə-gülə danışır, həm də ciddi danışır. Deyir, mənə deyir, onlara hələ heç nə demir. Ətraflı danışdım buna məsələni. Dedim ki, belə də bunu istəyiblər, bunları almışam. Mən dedim, Amerika 2 dənə ikrah para bilmərəm amma. Hə, onlara izah elədi ki, bu populyar müğənnidir. Onda əməkdar artist deyilim, 2006-cı ildə əməkdar artist veriblər mənə. Hə, danışdı, elədi. Bunlar başa saldı ki, yəni bu bilməyib də. Dedim, mən Avropada zadda olmuşam. 83-cü ildə. Belə şeylər olmuyor. Başqa ölkələrdə də olmuşam, amma bura indi başqadır da. Qanunlar başqadır. Dedilər ki, sən demə, bir harşiyyə çıxım, bir Mələk xanım da bizim xalq əsimiz, salamlayıram buradan. Harasa gedirmiş, onda da ikranı alıblar, boşaldıblar zibil yeşiyinə. Demək, məndə də götürdülər hamısını, qoydular qırağa. Atdılar zibil yeşiyinə, daha doğrusu da, belə deyək. 6 dənəni qoydular bura. O 6 dənəni qoydular. Mən dedim ki, onu niyə atırlar zibil yeşiyinə, o baxalı şeydir. Onlar deməli,
O 14 dənədən 10 dənəsini elə bir atmışdılar. Yəni görürdüm də, hiss eləyirdim, 4-ü qalmışdı. Qıza dedim ki, deyin heç olmasa 10-unu versinlər mənə də. Mən 6 dənə mən pay aparıram da belə. Qız zəng elədi yoldaşına. Dedi ki, bəs mobil telefon var idi o vaxtlar. 2004-dən söhbət ki. Dedi ki, Cavanşir müəllim burada saxlayıblar. Sən demə ikisi bir yerdə işləyirlər. Biri pervis mənə düşüb, biri ikinci, birinci sinə belə. Yoldaşı evdə ya. O da telefonla mənimlə danışdı. Dedi ki, bu ölkə biraz çətin ölkədir. Sən orada incidəcəklər, çalışacaq ki, xanım sənə kömək eləsin. Mən deməli o 10 dənə ikradan 4-ünü o qıza pay elədim. Qoydular mənə. Mən onu sonra çamadanımı yığandan sonra onu götürmürdü, güclə verdim. Dedim ki, xahiş edirəm də. İki uşağı var idi, yoldaşı bir də özü. Hə, o məni qutardı oradan. Yəni, dedim, bəs burada nətər olacaq? Dedi, heç nə. Sən burada saxlayacaqdılar. Həbs olunacaqdır. Həbs ediləcək. Həbs eləyəcəkdilər. Nə eləyəcəkdilər? Bir axır ki, həbsə gəlib söykənir də. Yəni, o ölkəyə elə şeylə pulla getmək olmaz. Ola kartı otuzdururlar pulu. 10 min dollar nədir? 10 min dollar olan əlində dedi, mənə başa saldı. Dedi, bilməzsən Amerikada pulu çıxardarsan cibindən görürlər. Sən dedi, qolubu kəsib apararlar, ha, biləsən. İndi də elədir. Orada onu deyirəm sizə, həbs eləmək nətərdir. Mən dedim ki, bəs ona deyinən ki, mənə nə olacaq? O tamojnanın rəisinə dedi də, gömrüyün rəisinə. O mənə gülə-gülə belə elədi. Belə eləyəndə dedim ki, ona deyin ki, onu elə eləməsin, də onu belə eləsin. Yəni, bıraqsın, getsin. Cavanşir müəllim, siz təsdiq edirsiniz ki, səfərlərin birində həbs olunma təhlükəsi ilə qarşılaşmışsınız. Bəli. Cavabınızı qəbul edirəm. Cavabınız sujetdə. Salam, mən Seyfə Azəroğlu. Bütün Azərbaycan xalqına qucaq dolu İzmirdən salamlar göndərirəm. Və RB televiziyona da təşəkkür edirəm. Cavanşir Məmmədovla neçə illik dostluğumuz vardı. Mənim 20-25 illik dostumdur. Yaxşı səfərlərimiz olub. Amerikada konsertlərimiz olub. Bir macəralı səfəri vardı ki, mənim heç zaman yadımdan çıxmaz o. O da belə idi ki, bir neçə il qabaq konsertə dəvət ediblər məni Los Angeles-ə. 3-4 konserim olacaqdı. Birincisini verdim, ikincisində zəng elədim Cavanşir müəllim Azərbaycana ki, Cavanşir müəllim, burada səni sevənlər çox var filan. Gəl ikinci, üçüncü konserti 2-3 həftə sonra başlayacaq. Bərabər çıxaq səhniyə o konsertlərdə filan, o da qəbul elədim. Sabahısı biletini aldı, yadımdadır, mənə zəhv vurdu ki, bu cür sabah yox, bir gün bu saatda Los Angeles-də olacağım. Mən də o gün qalxdım, bir 3-4 saatda qabaqdan getdim, orada oturdum restoranda, otu 3-4 saat xəbər olmadı. Axşama doğru daha namid olurdum, baxdım telefonum zəng vurdu. Bir tənə airport polisi mənə dedi ki, Seyf müəllim qonaq vardı, sizin qonağınızmış, Cavanşir Məmmədov. Tanıyırsınız ya, yox? Dedim, bəli, Cavanşir müəllim Azərbaycan məşhur sənətçilərindəndir, mənə qonaq gəlir filan. Polis dedi ki, gəlib airportda mənim yanımda da ala bilərsən. Həmən mindim maşına, getdim airporta. Baxdım ki, qapıda mənə müntəzirdilər. Cavanşir qardaşımla xoş-beş görüşdük. Polisdən aldıq, mindirdim maşına, getdim. Yolda İndi soruşuram başına gələnləri. Və Cavanşir müəllim, niyə gec qaldım filan? Dedi ki, bu cür Bakıdan çox rahat gəldim Azərbaycandan. Atlantada uçaq dəyişdik, gəldi Atlantiya. Orada şübhələnirlər, niyə gəlibsən, nə işin var, qalacaqsan, dönəcəksən filan. Belə bir sözlərdən bir 3-4 saat Cavanşir müəllimi əziyyət edirlər orada. Şans gətirir ki, orada bir dənə Azərbaycanlı xanım Cavanşir müəllimi tanıyır, gəlir polislə söhbət edir filan ki, deyir bizim məşhur sənətçimizdir filan. Onlar olmasaydı, bəlkə Cavanşir qardaşımı neçə günün orada saxlaya bilərdilər, bəlkə həbsə də ata bilərdilər filan və ya qaytarərdilər. Şans gətmişdi, o xanım orada yaxşı dil bilirmiş filan, söhbət edir polislə. Cavanşir qardaş, sənə yenə uzun ömür, can sağlığı arzu edirəm, qalın sağlığına. İRB televizyonu müdiriyyətinə, işləyənlərinə, hamısına, köməkçilərinə də çox təşəkkür edirəm. Bəli, sujetdə də gördük, əziz tamaşaçılar, Cavanşir müəllim belə bir hadisə yaşanıb və siz bu mərhələdə bizdən 500 manat qazandınız. Təbrik edirik sizi. Çox sağ olun. Mən sizə təşəkkür edirəm. Sizə daha sözüm yoxdur. Valla siz bu işləri nətər
öyrənmisiniz, necə bilirsiniz, hardan xəbəriniz var, hardan məlumatınız var? Allah sizə can sağlığı versin. Cavanşir müəllim, sürprizlərə hazırsınız. Elə isə bizim sizə bir sürprizimiz var. Hoş gəlmişsiniz. Salam. Cavanşir müəllim, sürprizimizi bəyəndiniz. Sizi tanıyaq. Gülverdiyev Qasım Sərkaroğlu. 1975-ci ildə Cavanşir müəllim cavan bir Laçın oğlan idi. Mən Ensali hərbi hissədə Staşına rot işləyirdim o vaxt. Bizim komandörümüz də SSR dövrü idi də, erməni idi. Polkovnik idi. Polkovnik. Mən də Staşına rot işləyirdim. Mənim köməkçim də zamında Knyazyan idi. Aykas. Nə qədər Aykas Knyazyan, nə qədər o Lilinəkanda, Kirəbakanda, o vaxtda biz bilmirik Lilinəkan, Kirəbakan nədir, başa düşmürəm. Gətirib tökmüş tamsın o çasda. Elə oldu ki, Cavanşir müəllim, başqa uşaqlar demişdi mənə ki, biz sən gedəndən sonra ermənilər bizi incidir. Və bir gün Cavanşir müəllim cavan olmağına baxmayaraq o vaxtı, o Azərbaycan uşaqlarının içindən həqiqətən deyirəm, seçilən bir oğlan idi. Hörmətim də var idi onun o özün aparmağına, davranışına və o Azərbaycan uşaqları da mən olmayanda bu himayə eləyirdi, saxlayırdı onları. Onu da bəsbələncində komandirin batsuz uşaqları var idi, Lova, Vova. Özü çəpgözü idilər, direktrisiyalara yazdırıb adların. Gəlir, bir gün mən gəldim, bu da Dilvanlı deyənib, Dilvan deyənib. Gələndə gərək bizə çes verməlidir deməlidir. Mən çes zad vermədi, boşladı məni elə Azərbaycan dilində sögməyə. Sögən kimi mən də deyənmadım, vurdum bunu. Elə bir ki, bir 5 yaşında uşağa şillə vurarsan, oturdu başladı ağlamağa. Nəlad, nəfas mağdur, şəhə yazar otura, dədiyiz qaşı. Demək ki, dədiyon da belə, özün də belə, ged neynirsən elə ginən. Cavanşir müəllim də sırada böləncə dənib ermənilər, nə təhər ki, bu da bir qoydu yumruğu erməni, erməni deyirəndi, getdi, düşdü ora. Nə bilmən, karatesi var idi, maratesi var idi, onlar da ləncinə. Uşum, casımızın içində Allahın köməkliyi ilə, İndi üstündən 45 ildə keçdə də, 43 ildə keçdə də, 45 il keçir üstündən. Allaha mən şükür ki, biz buradayıq, bugün burada görüşürük. Mən Allahdan arzu edirəm ki, Cavanşir müəllim, əməkdar artisti yox, bir gün gələk xalq artisti kimi onu təbrik edək. O, buna da layiq olandı. Sağ ol, çox sağ ol. Minnətdarım, mən çox sevindiriz. Çox sağ olun, sizə minnətdarıq və sizə yola sağ olun. Çox sağ olun, var olun. Gülverdiyev, çox sağ olun. Zərfdən çıxan ən qiymətli sualı cavablandıracaqmı? Bir azdan. Cavanşir müəllim, gəldik çatdıq sonuncu əsas mərhələmizə, hansı ki sizə 1000 manat qazandıracaq sözsüz ki, düzgün cavabı versəz. Bu zamana qədər isə siz bizdən tam 1500 manat qazanmışsınız. Sonuncu, əsas sualı düzgün cavablandırsaz, bugün bizim studiyamızdan tam 2500 manatla ayrılacaqsınız. Yox, əgər sualı cavablandırmaqdan imtina etsəz, bizim studiyamızı təəssüf ki, əliboş tərk edəcəksiniz. Təklif edirəm, sualı götürün, tanış olun. Əgər cavab vermək istəsəz, zərfi mənə təqdim edin. Yox, əgər sualı cavablandırmaqdan imtina etsəz, o zaman zərfi öz istəyinizlə şamda yandıra bilərsiniz. Yandırdığınız halda bizim studiyamızı əliboş tərk edəcəksiniz. Sualı oxuyun, düşünün və qərarınızı verin. O zərfdə hansı sualın olduğundan mən belə məlumatsızam.
İndiyə qədər çox pullar qazanmışsınız, çox pullar itirmişsiniz. Düzgün cavabını sizə 2500 manat qazandıracaq. Sualla tanış oldunuz? Oldum. Bu nə deməkdir? Necə, Cavanşir müəllim? Lazımsız da, lazım deyildi mənə bu sual. Niyə verdiniz? Çox maraqlıdır orada hansı sual var, amma sözsüz ki, sizin icazəniz olduqdan sonra mən o sualla tanış olacağım. Nə demək Cavanşir müəllim? Bu çox şey deməkdir, amma... Yəni, o burada torpağa gedən sualdır sizcə, yoxsa? Bəli. Doğrudan? Torpağa gedən sualdır. Çoxdan torpağa gedib bu. O məndən qabaq gedib torpağa. Və mən gedəndə də bunu özümlə aparacam, o dünyada mən bu suala cavab verəcəm. Nəyə görə Cavanşir müəllim? Bəlkə yaxşı fikirləşəsiniz, pandemiyadır, gəlir yoxdur. Yox, bu sualı mən... Yəni 2500 manat məbləğ çox gözəl bir məbləğdir. Bu sualı mən ailə qurmamış fikirləşmişdim. Hətta. Qərar sizindir, Cavanşir müəllim. İstərsəniz yandırın... Siz icazə versiniz mənə. Bəli. Cavanşir Məmmədov, düşünmədən, uzatmadan, hətta mən onu, belə deyək də, istədim yola gətirim. Onu belə düşünmədi və gördünüz kimi Şamda, orada nə var, mən başa düşmədim ki, belə əsəblə onu yandırdı. Bu qədər. Niyə Cavanşir Məmmədov? Elə. Narazısınız bizdən? Yox, talihin alın yazısı var. İnsan özü ilə çox sirlərin şahidi olur və o sirlər, sirlər xəzinəsi deyilən ürəkdə yatır. Bəzisi açılır, bəzisi açılmır, bəzisi o dünyaya gedir, bəzisi bu dünyada qalır. Ona görə o dünyaya gedən sirlərdən biridir, ona görə də onu mən yox deyirəm. Qərar sizindir, Cavanşir müəllim. Baxmayaraq ki, o məbləğ... Nə məbləğdir? Gözəl bir məbləğdir, 2500 manat. Bəli, pandemiya dövründə bizə o pul çox lazımdır. Hansı məbləğə açardınız o sirri? Heç bir məbləğə. Bu qədər? Bəli, çünki mən o məbləğə açsaydım, bəlkə başqa bir ailə ona görə dağıla bilərdi. Veriliş başlayanda mən dedim ki, qadınlarda olğum olmur, kişilərdə olur. Mən o sirri aça bilməzdim. Bu belə. Qaldı ki, çox... Hörmət etdiyim gözəl jurnalist Lətafət xanım. Təşəkkür edirəm. Əziyyətinizi siz də halal edin, mən də halal edirəm. Çünki böyük əziyyət çəkmişsiniz bu sualları, bu insanları tapmaqda. Bunların heç birinlə, mən bu studiya birinci dəfədir gəlirəm. Yəni, nə tər olub, necə olub siz tapmışsınız telefonla, mən Gülverdiyevi 45 ildir görmürdüm. Yəni, o birisi dostları görə bilirəm, amma bu Gülverdiyevi görmürdüm mən komandirim. Studiyana bu havası sizə təsir edə bildi yetərincə? Elədi. Təsir etdi və hal-bu-hal olmuşam. Biz sözün əsr mənasında, düz deyirəm mən. Həyatda insan yaşayır. Allah Teala iki cins insan yaradıb. Bir kişi, bir qadın. İstəyir insanlar arasında, istəyir heyvanlar arasında. İstəyir bitkilər arasında, bitkilərin bir tozlanma dövrü var yaz aylarında. Yəni, bu Allah Teala'nın yaratdığı böyük bir biz neymətik. Mən qarşıdan gələn 8 Mart Beynəlxalq Qadınlar Bayramı günü münasibəti ilə bütün qızlarımızı, gəlinlərimizi, həyat yoldaşlarımızı, analarımızı, nənələrimizi, bacılarımızı hamısını təbrik edirəm. Allah Teala qoy onlara can sağlığı versin. Şəhid anaların qarşısında baş əyirəm. Ömrü boyda baş əyəcəyik. Başınızı dik tutun. Deməyin ki, bizim bayramımız deyil. Xeyr, elə əsl sizin bayramınızdır. Lətafət xanım, sizi təbrik edirəm. Çox sağ olun, minnətdaram. Sizin kanalda, ARB kanalında nə qədər xanımlar var. Hamısını təbrik edirəm. Bir daha deyirəm ki, bu il biz zəfər çalmışıq 2020-ci ildə. Bu il bizim üçün daha qeyri-adi olmalıdır. Allah Teala vice-prezidentimizə can sağlığı versin. Onu da bayramın təbrik edirəm. Ailələrin təbrik edirəm. Allah Teala Ali Baş Komandamızı qorusun. O da ölkəsini, vətənini, vətəndaşlarını qorusun.
Əziz tamaşaçılar, bugün studiyamızın qonağı Respublikanın əməkdar artisti Cavanşir Məmmədov öz doğruları ilə və sirləri ilə oldu. O, 1500 manat qazanmağına baxmayaraq sonda imtina etdiyi suala görə heç bir məbləğ qazanmadı və beləliklə studiyamızdan əli boş qayıdır. Mən isə sizinlə növbəti həftə görüşmək ümidi ilə sağollaşıram.